Canlı yayında bahsi için müharibə dayandırılsın, müharibəyə son verilsin. Putinə bu azğınlığına görə beynəlxalq tribunalda cəza verilməsini verilməsi istiqamətində beynəlxalq ictimaiyə tam gücü ilə səfərbər olunsun və Rus ordusu Qarabağdan çıxarılsın. Bu ordu sülh məramlı ola bilməz. Buca, Xocalı, 20 yanvar, Mariupol, qırğınlarını törədən bir ordu heç bir halda sülh məramlı ola bilməz. Siyasi, hərbi, maliyyə, iqtisadi baxımdan müharibəni uzan. Olacaq, demokratiya bərqərar olacaq. Bunu zorla saxlamaq olmaz. Oradan keçir ki, Rus işğalçıları zədd olsun burada. Azərbaycan zədd olsun. Hamıdan fahiş edirəm, çox fahiş edirəm. Biz tədbirimizi baş tutmuş hesab edirik. Çox təəssüf olsun ki, Rus səfirliyi qarşısına getmək imkanımız olmadı. Ancaq bunu da yetərdik. Keçin, gözləməyin. Keçin, gözləməyin. Aksiyanın başlığı hesab edilir. Bir səs istiqamətində.